Eyb aparmayaq qəbrə. Bu zərrə həsədiydi, bulaqla təmizlənir. Çox aparanda o tərəfə əzabla təmizlənir. Təmizdə ki, əzab qalmasın, apardıqca dərdi artırsan ahirət evində, əzabla təmizlənir. Ona görə İmam Sadiq əleyhissalam buyurur ki, müminin işi belədir. Eyblə mübarizə aparır, aradan aparır, təzəsi çıxır. Təzdən aradan aparır, təzəsi çıxır. Deyirlər, bu nə qədər? Deyir, cənnətə gedənəcən davam edir. Cənnətə daxil oldu, qutardı. Eyblə bizim vida anımız cənnətin qapısıdır. Orada vidalaşırıq. Heç kim burada oturanlar arxain olmasın. Heç kim arxain olmayın ki, mən pak bəndəyəm. Belə deməyin. Çoxdur eyblərimiz. Bir dənə hədis deyim sizə, yavaş-yavaş sözümü yekunlaşdıracağım. Bir neçə cümlədən sonra amma. Peyğəmbər salavatullah Həzrəti Əbu Zərə buyurur ki, İza əradallah əzzə və cəl bi əbdin xeyra. Xoşlayıram bu hədisləri mən. Hədislər hamısı gözəldir, bəziləri xüsusi zövq verir adama. İza əradallah əzzə və cəl bi əbdin xeyra. Allah bir bəndəyə xeyir vermək istəsə, belə başlayır bu hədislər. Allah bir bəndəyə xeyir vermək istəsə, bir, fəqqəhəhu fiddin, dində bəsirət deyilər. Dini tanıyar, bilər yox, oxumaq yox, bəsirət başqa şeydir. Bilər nəyi necə tədbiq eləmək lazımdır. Dində bəsirət verər. Və zəhədəhu fiddunya, dünyaya rəğbətsiz eləyər onu. Dünyaya biganə olar. Və üçüncü budur ki, və bəssərəhu bi'uyubin nəfsi və onu öz eyblərindən agah eləyər. Görün necə mühüm məsələdir ki, Allah birini sevsə bunu verər ki, eybini ona tanıttırar. Deməli gərək Allah səni sevsin ki, bunu sənə nəsib eləsin ki, öz eyblərini görə biləsən. Bu balaca məqam deyil sən demə. Allah birinə xeyir vermək istəsə bunu verər. Ki, eyblərindən xəbərdar olsun. Bu Allahın lütfüdür. Gərək buna adət eləyək. İnsanda bir xüsusiyyət var, özünü müdafiə. İnsanda belə bir xüsusiyyət var. Məsələn, stolda bir çay var, dağıldı. Elədir. Biri deyir ki, sən dağıtdın, neynirik? Yo, mən eləmədim. Düz deyir, bu eləmədi. Amma özünü müdafiə hissidir. Lazım deyil tələsəsən deyəsən, mən eləmədim. Lazım deyil tələsəsən. Yaxud da doğrudan da bu dağıdıbsa neynir? Deyir ki, bura stakan qoyarlar. Dərhal özünü müdafiə eləyir. Hamımız beləyə, özümüzə gülürük. Hamımız beləyə. Eləməsə qiyamət qopardır. Sən dağıtdın, yox, qışqırır. Tez özünə haqq qazandırır. Eləsə də neynir? Yəni, neynəmişəm? Bu zəiflik əlamətidir adamlarda, insanlarda. Güclülər belə deyil. Güclü adamlar belə deyil. Güclü adam eləmədiyi işi, ariflər belədir. Deyəsən ki, sən dağıtdın, niyə dağıtdın? Dağıtmayıb, deyir, hə, özür istəyirəm. Belə adam var. Yoxdur belə adam. Bu nəfsə zərbədir. Nəfsə zərbədir. Hə, qoy desinlər ki, bu dağıdır, nə olacaq ki? Adın həmişə qalsın ki, sən su dağıdansan, məsələn. Nə olacaq ondan adama? Az qalır o qarşısındakini öldürsün. Böyük bir ictimai fəsada səbəb olan əməlləri boyun olmaq olmaz. Elə hər şey dünən mən eləmişəm, yox. Mən elə yer var, ictimai əhəmiyyəti var. Burada da diqqətli olmalısan ki, nəfsivə görə yox, ictimai əhəmiyyətinə görə özünü müdafiə eləmək hərdən lazımdır. Amma bu adamda daimi bir xüsusiyyət olmasın. Hey özünü müdafiə eləyən adam həmişə eybini gizlədəcək və bu çox bədbəxt adamdır. Xırda məsələlərdə, bir çox məsələlərdə başqalarının səhvini boynuna götür. Hədis var ya bu barədə. Deyir, mömin, digər mömin qardaşının səhvini, bax bir dənə misal deyim, bunu mən bir alimdən eşitmişəm deyirəm, bax bu sözü. Deyir, 5 nəfər bir yerdə iş görür, 5 nəfər, 10 nəfər bir yerdə iş görür. İndi bir iş görürlər, nəticə birinin səhvi ucbatından, məsələn, ikisinə tapışırlar, gedin filan işi görün. İkisi işləyir,
Biri düzü işini görür, o biri səhv edir. Bunun səhvinin uzbatından iş alınmır. Bu neyin əməlidir? Hədis deyir, desin ki, o səhv məndə idi. Qardaşına deməz. Biz deyirik, yox, bunun başı batsın, buna mən 100 dəfə dedim, belə eləmə. Biz belə deyirik. Amma deyir, yox, denən ki, mən eləmişəm. Yaxşı işi onun adına yaz. Sən eləmirsən, o başını atıb yatıb, denən ki, o elə damsını. Dünya dağılmayacaq. Bunda nəfsin üzərinə zərbə vurmuş olsun. Möminlik budur, bax, möminlik budur. Möminliyin, dindarlığın, imanın incəlikləri budur. Burada özünü göstərir. Yoxsa eləməyibsə, tez özünü öldürmək eləməmişəm, eləyibsə də belə deyəndə ki, niyə dağıtdın? Əşi, cəmat min dənə hoqqa çıxardır, dünyanı dağıdır, indi məni görmüşsünüz elə. Elə məndə görmüşsünüz bu eybi. Bir misal deyim, sözümü tamamlayayım. Seyyid Peymana sözümüzü verək, zikri müsibətdən sonra. Bu misal deyim, çox demişəm. Çox danışmışam bunu. Amma sizdən xahiş edirəm, eşidənlərə deyirəm, beyninizi təmizləyin, elə bir birinci dəfə danışıram. Ya kitablarda da oxumuş olarsınız. Xahiş edirəm, təkrar kimi baxmayın. Elə bil ki, indi eşidirsiniz. Bugün təzdən qulaq asın. Zübeyrin adını eşitmişsiniz. Zübeyr Əleyhissalamla vuruşub və o döyüşdə ölüb. Həzrət Əliyə qarşı vuruşub və döyüşdə ölüb. Öldürülüb. Onun cənazəsinin yanına gələndə Həzrət Əleyhissalam baxdı Zübeyrin cənazəsinə. Dedi ki, hə, o paxıllıq səni bədbəxt elədi Zübeyr. Təəssüf elədi onun başının üstündə Həzrət Əli. Nə olub dedilər ya Əmir Əl-Möminin? Zübeyrdən danışır, amma Zübeyr bir söz kimdir? Zübeyr haqqında Peyğəmbərimiz yaxşı sözlər danışır. Peyğəmbər tərifləyib. Zübeyr Fatimiyyədə Əleyhissalamı qılıncla müdafiə edən yeganə adamdır. Zübeyr Əleyhissalamın dostu idi. Deyir, həmişə oturanda əlini salır Həzrət Əlinin boynuna. Peyğəmbər salavatullah buyurdu ki, Zübeyr, niyə belə edirsən? Deyir, mən çox istəyirəm də əlini. Diyana bilmirəm, onun yanında belə otura bilmirəm. Tez boynunu qucaqlayırdı Həzrət Əleyhissalamın. O qədər çox istəyirdi. Bədbəxt olana qədər Həzrət Əli danışmırdı. İndi ki, bədbəxt olub, aqibəti xeyir olmayıb. Həzrət Əli səbəb göstərir ki, ibrət olsun bizim üçün. Deyir, niyə belə oldu ki, ya Əmir Əl-Möminin axırı niyə belə oldu? Deyir ki, bir eybi içində gizlətdi ona görə Həzrət Əli deyir. O eyb içində ola ola qılıncla Həzrət Əlini müdafiə də eləyirdi, amma içində gizlətmişdi eybi. O vaxtda da oynan idi. Necə oldu bu? Deyir, belə oldu. Peyğəmbər salavatullah mənlə Zübeyrə Həzrət Əli Əleyhisselam danışır. Bir iş tapışırdı. Dedi, bir qadın var, Mədinə münafiqlərindən məktub aparır Məkkə müşriklərinə. Gizli xəbər göndərir. Müsəlmanların planları haqqında casusdur qadın. Mədinə münafiqləri Məkkə müşriklərinə gizli məktub göndərirlər. Peyğəmbər salavatullah Həzrət Əliyə və Zübeyrə deyir, gedin o məktubu ondan alın. Gedirlər, yolda qadını tapırlar. Əvvəl Zübeyr gedir, yaxınlaşır, deyir, məktubu ver, deyir, yoxdur məndə məktub. Neçə dəfə deyir, deyir, yoxdur. Elə möhkəm deyir, yoxdur, Zübeyr allanır, gəlir, deyir ki, yəni, bunda məktub yoxdur. Deyir, Zübeyr, Allahın rəsulu deyib məktub var bunda. Gedir Həzrət Əleyhissalam. Gedir Həzrət Əleyhissalam, danışır ondan, məktubu alır ondan. Alanda Həzrət Əleyhissalam deyir ki, orada bunun ürəyinə mənim barəmdə həsəd daxil oldu və qaldı o içində, eyb qaldı, axırda onu mənə düşmən elədi. Eybin axırı budur. Eybi içdə saxlamağın axırı budur. Adamın aqibətini pis eləyir, adamın axırını belə eləyir.